kızlar, akşama ne pişirim? Dikkat! Hamı bura baksın. Hanımlar, akşama ne pişirim sualını unutun. Bundan sonra barakat.az saytını yadınızda saxlayın. Barakat.az saytına daxil olun və həftəli menyonu sifariş edin. Onlar hər şeyi sizin əvəzinizə edəcək. Tərəvəzlər təmizlənir, doğranılır, dəqiqliklə çəkilir. Ət məhsulları seçilib təmizlənir, sonra bütün ərzaqlar qablaşdırılıb vakumlaşdırılır ki, daha uzun müddət təzə qalsın. Ərzaqlar günlərə görə ayrıca paketlərə yerləşdirilir və səbətə yığılır. 5 günlük təamlarla dolu səbət ünvanınıza çatdırılır. Siz sadəcə reseptə riayət edin və dadlı şam yeməyi hazırlayın. Hər həftə yenilənən 3 fərqli menyu, dünya mətbəxinin ən dadlı təamları, rahat reseptlər, ekoloji təmiz və halal ərzaqlar evə çatdırılır. Üstəlik, qida dəyəri də hesablanır. Xanımlar, axşama nə bişirim sualını unudun.